4 oktyabr 2020-ci il Cəbrayıl şəhərinin işğaldan azad edildiyi gündür. Cəbrayıl rayonu 8 avqust 1930-cu ildə təşkil edilmişdir. 4 yanvar 1963-cü ildə ləğv edilərək Füzuli rayonuna birləşdirilmiş, 17 iyun 1964-cü ildə yenidən yaradılmışdır. 23 avqust 1930-cu il tarixində rayon Ermənistan ordusu tərəfindən işğal edilmişdir. İşğal nəticəsində rayona 13.928 milyard ABŞ dollarının məbləğində ziyan dəyib. Cəbrayılı məcburi köçkünlər Respublikanın 58 rayonunun 2000-ə dək yaşayış məntəqələrində, çadır düşərgələrində, yük vaqonlarında və yataqxanalarda məskunlaşıblar. 4 oktyabr 2020-ci ildə rayonun mərkəzi və bir sıra kəndləri işğaldan azad olunaraq yenidən Azərbaycan torpaqlarına birləşdirildi. Oktyabrın 4-də Azərbaycan ordusu Cəbrayıl şəhərini və rayonun 9 kəndini Karxovlu, Şükürbəyli, Çərəkənd, Daşkəsən, Orovlu, Mahmudlu, Cəfərabad, Yuxarı Maralyan və Dəcal kəndlərini işğaldan azad edib. Həmin gün İlham Əliyev birlik komandirləri General Mayor Mayiz Barxıdarova və General Mayor Hikmət Mirzəyev və onların rəhbərlik etdikləri şəxsi heyəti Cəbrayıl şəhərinin və rayonun 9 kəndinin işğaldan azad olması münasibəti ilə təbrik edib. Təbrikləri korpusların bütün şəxsi heyətlərinə çatdırılmağı tapşırıb. Cəbrayıl Kiçik Qafqaz dağlarının cənub-şərqində Qeyan düzü və Qarabağ silsiləsində yerləşir. Rayon cənubdan Araz çayı boyu İran İslam Respublikası ilə həmsərhəddir. Sahəsi 1049 kvadrat kilometrdir. Ərazisi əsasən dağlıqdır. Araz çayının qırağı vaxtı ilə Tuqay meşələri ilə sıx olmuşdur. Araz boyu düzənliklərinin torpaqları yüksək məhsuldarlığa malik tün şabaldı torpaqlardır. Məhsuldar olan Araz boyu torpaqlarda Cəbrayılın iri kəndləri Böyük Mərcanlı, Sultanlı və s. yerləşir. Cəbrayıl rayonunun ən yüksək zirvəsi dağ tumasıdır. Erməni işğaldan əvvəl rayonda yaşı 400-500 olan 14 iri diametrli çınar ağacı, 104 kəhriz və 99 bulaq vardı. 1841-ci ildə Cəbrayıl rayonu mərkəzi Şamaxı şəhəri olan Xəzər vilayətinin 1846-cı ildə isə Şuşa qəzasının tabeliyinə verilmişdir. Cəbrayıl da barmaqçılıq, xalçaçılıq ilə məşğul olmuşdur. Qəzada 5 ipək fabriki olub. 1873-cü ildə Cəbrayıl və ona qonşu olan ərazilər Şuşa qəzasının tərkibindən çıxarılaraq Yenzavetpol quberniyasının tərkibində Cəbrayıl qəzası yaradılıb. Bu vaxt qəzanın ərazisi 6,163 min kvadrat kilometr, əhalisi 66.360 nəfər olmaqla indiki Cəbrayıl, Füzuli, Xocavənd, Qubadlı və Zəngilan rayonlarının ərazisini əhatə edib. 1876-cı ildə Cəbrayılda ilk rus məktəbi, 1912-ci ildə isə Qızlar məktəbi açılıb. 19-20-ci əsrin əvvəllərində Rusiya-İran dəmir yolu xəttinin Cəbrayıl ərazisindən keçən hissəsi çəkilib. 1905-1918-ci illərdə qəza Qaryagin qəzası adlandırılıb. 1930-cu ildə avqustun 8-də mərkəzi Cəbrayıl kəndi olmaqla Cəbrayıl rayonu təşkil edildi. Rayonun ərazisi indiki hüdudları daxilində sahəsi 1050 kvadrat kilometr, əhalisi 24.300 nəfər olmuşdur.